aramızda şəhid analarımızı salamlamaq. Çünki aramızda başımızın tacı olan çox qiymətli, dəyərli şəhid analarımız var. Biz onların hamısını dəyərli xanımlarımızın dəvəti onlara çatdırdıq ki, bu məclisdə onların olması bizim hamımıza ən çox şəhid edən addımlardır. Şəhidlərimizin xanımları var aramızda, onlar bizim baş tacımızdır. Evladları var aramızda, qazilərimizin ailələri var. İlk öncə onlardan başlayaraq hər kəsi salamlamaq istəyirəm. Bu günləri qarşıda gözəl günlərimiz gəlir. Bu gözəl günlərdən biri də qadınlarımızın bayramıdır. 8 mart Qadınlar Bayramı. Və mən çox şadam ki, bu gözəl gün münasibəti ilə, 8 mart Qadınlar Bayramı münasibəti ilə bizim çox dəyərli xanımlarımız, Azərbaycan musiqi mədəniyyətinə gözəl töhfələr verən, gözəl musiqimizi, böyük musiqi mədəniyyətimizi inkişaf etdirən, onu dünyada tanıtmaq üçün var gücləri ilə çalışan xanımlarımız, onlar bir araya topladıb gözəl bir orkestr yaradıblar və onlar bu bayramda qadınlarımıza bir bayram hədiyyəsi olaraq gözəl bir konsert proqramı ilə çıxış edəcəklər. Çünki mən hesab edirəm ki, bundan gözəl qadınlarımıza nə hədiyyə ola bilər. Çünki böyük musiqimiz, gözəl musiqimiz bu elə ən böyük bizə hədiyyədir və bu hədiyyəni edənlər hamısı qadınlarımızdır, xanımlarımızdır. Bugünkü konsert qadınlardan ibarət bir orkestrlə ifa olunacaq, sizə təqdim olunacaq. Onlar yeni yaranmıyıblar, onların uğurları var. Bu orkestr əzizimiz Nərgiz xanım buradadır. Qara Qarayev adına Dövlət Kamera Orkestrinin tərkibində yaranmış bir qurum olaraq, bir orkestr olaraq Azərbaycanın hüdudlarından kənarda da Azərbaycanı layiqincə təmsil ediblər və biz inanırıq ki, onların fəaliyyəti davamlı olacaq. Çünki o qədər istedadlı qadınlarımız təmsil olunurlar ki, bu orkestrdə onların edəcəyi çox işlər var. Həm ölkəmizdə musiqi mədəniyyətimizə bağlı, həm ölkəmizin hüdudlarından kənarda özəl musiqimizin təbliğində. Və bu günləri bu konsertin bir özəlliyi də ondan ibarətdir ki, biz necə ki, ümumilli liderimiz Heydər Əliyev deyirdi ki, bir millət, iki dövlət, Azərbaycan, Türkiyə. Bu günləri bu konsertdə bir millət, iki dövlətin qızları tərəfindən, qadınları tərəfindən həyata keçiləcək. Bu konsertdə Əziz Nərgiz xanımın rəhbərliyi ilə bizim dəyərli musiqiçilərimiz var. Bu tərkibdə Türkiyəmizdən, qardaş Türkiyəmizdən bizim öz qızımız, dəyərli qızımız Oya xanım Ergün iştirak edir. Bu konsertdə Azərbaycanda doğulsa da bu günlər qardaş Türkiyəmizdə çox gözəl fəaliyyət göstərən və Azərbaycan qadının adını da yüksəkliklərə qaldıran, özünün peşəkarlığı ilə, ziyalılığı ilə Turan xanım buradadır, Manafsadə bizim aramızdadır. Ustad Mikal Azadlı ailəsinin davamçısı, dəyərli qızımız bizim aramızda olacaq, Fidan xanım Hacıva bizim aramızda olacaq. Sonra bizim gözəl orkestrimiz var, onlar qızlardan ibarət, onlar bu qrup, o orkestrin içərisində olacaq. Açıqı mən çox böyük bir zövqlə, maraqla gözləyirəm ki, onlar çox gözəl bir gecəni bizə yaşadacaqlar. Amma mən onlara bir təşəkkür eləmək istəyirəm. O təşəkkür ondan ibarətdir ki, onlar bu konsert proqramını həyata keçirəndə şəxsən ilə mənə də yazdılar ki, Qədirə xanım, biz istəyirik siz də dəstəkçi olasınız, biz orada şəhid ailələrimizi görək, şəhidlərimizin analarını, xanımlarını görək. Mən bu həssaslığa görə onlara təşəkkür eləmək istəyirəm ki, bəli, biz bütün məclislərimizdə, bütün tədbirlərimizdə bu ailələrimizin xüsusi yeri olmalıdır və bugün də onlar bizim aramızdadır. İkincisi, onlar bu konserti bayram günümüzə ithaf ediblər, qadınlar bayramına. Amma bu konsertdə qadınlarımızın ümumi ortaq ağrıları da ifa olunacaq. Çünki bizim bütün qadınlarımızın, bütün Azərbaycanlıları və bütün Azərbaycan qadını narahat edən, onu ağrıdan bir məsələ torpaqlarımızın işğal altında olması 20%,
Kocalı soykırımı ağrısıdı ki, biz Kocalı soykırımının ilgilerində o ağrını dönə-dönə təkrar yaşadıq ki, onlar bu konsertdə Kocalını səsləndirəcəklər, Kocalıdan da danışacaqlar. Musiqinin dili ilə Kocalının fəryadını, Kocalı çağrışını, Kocalıya ədalət çağrışını da səsləndirəcəklər. Yəni, Azərbaycan qadının nə qədər bayram qeyd etsə də, nə qədər sevincli gün olsa da, amma vətən torpağını heç zaman unutmur. Azərbaycan qadını köçkü qardaş bacısını heç zaman unutmur. Kocalıda ağrı acı çəkən insanımızı heç zaman unutmur. Da çox şadır ki, çox şadır ki biz Azərbaycanın bax bu dəyərli qadınları etdikləri hər platformada da bu düşüncəli, musiqinin dili ilə, musiqinin dili çox böyükdür. Musiqinin dilinin çatmadığı yer, toxuna bilmədiyi insan yoxdur. Onlar onu da səsləndirirlər, Qarabağdan da danışırlar hər zaman musiqi ilə. Ona görə də biraz öncə biz belə bir düşüncədən ortaq fikrə gəldik. Bu qadınlarımızdan ibarət bir millət, iki dövlətin, Azərbaycan və Türkiyədən dəyərli sənətçilərimizin, qadınlarımızın olduğu bu orkestrin adı da olsun dediyi zaman mən soruşdum və siz nə düşünürsünüz dediklərində mən heç düşünmədən bir mənalı dedim. Onun adı Xurşubanın Natavan adı olsun. Çünki Xurşubanın Natavan da 19-cu əsrdə qadınların nə işi var bu məkanda, bu sahədə dedikləri zamanda ədəbi məclis yaradıb. Azərbaycan mədəniyyətinə çox böyük töhfələr verib. Onun verdiyi töhfələrin biz nəticələrini, təsirlərini bu gündə görürük. Çünki Xurşubanın Natavan Azərbaycan mədəniyyətini və Azərbaycan qadınını hələ o illərdə dünyayı yüksək səviyyədə duyuran bir qadınımız idi. Onun adı ədəbi məclis yaratmaqla tarixə düşmüşdü. Qoy qızlardan ibarət bu musiqi mədəniyyətimizə töhfə verəcək bu ansamblda onlar bir ilkə hansı atır, bu orkestrə bir ilkə imza atırlar. Rəhmişin Banunun adını başdan onun da uğuşadılar. Həm də Xurşub Banunun adından demək Qarabağ deməkdir. Mən elə gəlir ki, bu orkestr bütün dünyanı gəzərək Qarabağda Xurşub Banunun Atavan adı ilə hər yerdə musiqinin dili ilə də daha çox anlada bilər. Ona görə mən sizin hamınıza təşəkkür edirəm ki, siz bu şəkildə yorulmaz fəaliyyət göstərirsiniz. Mənə həm əzizim Nərgiz xanım, Oya xanım o qədər belə həvəslə, o qədər istəklə çox gözəl bir iş ortaya qoyduqlarını söyləyirdilər. Mən inanırdım, mən inanıram ki, biz bu günləri çox möhtəşəm bir gecənin şahidi olacağıq. Mən nə arzulamaq istəyirəm əzizim sizə? Mən arzulayıram ki, mədəniyyətimizin inkişafı, mədəniyyətimizin təbliği, Azərbaycanın inkişafı təbliği deməkdir. Türk dünyasının təbliği inkişafı deməkdir. Mən sizə bu yorulmaz fəaliyyətinizdən uğurlar diləyirəm. Çünki biz musiqi mədəniyyətimizin zəifləməsinə imkan verə bilmərik. Biz musiqi zövqümüzün gənc nəsillərimiz arasında körlənməsinə imkan verə bilmərik. Və bunun üzərində də böyük məsuliyyət həm sənətçilərimizin dəyəri, əsli sənətçilərimizin, həm ziyalarımızın, hamımızın üzərinə düşür. Buna görə mən sizə uğurlar diləyirəm. Sizin qadınlar bayramınızı da təbrik eləmək istəyirəm. Bütün qadınlarımızın bayramını təbrik edirəm. Əslində bu bayram təbrikindən kişilərimizə də pay düşür. Çünki hər bir kişimizi dünyaya bir ana gətirib, hər bir kişimizin arxasında bu dəyərli xanımı var və ya evində gözəl bir qız evladı böyüyür. Demək ki, əslində qadınların bayramı bütün cəmiyyətimizin bayramıdır. Mən arzuluyuram ki, nə arzular varsa qadınlarımızın özləri ilə bağlı, vətənimizlə bağlı, cəmiyyətimizlə bağlı hamısına onların çatmalarını diləyirəm. Bu orkestrə və bizim hamımıza isə arzumudur ki, gələn konsertimizi, gələn qadınlar bayramı üçün olacaq konsertimizi əzizim. Filarmoniyamız gözəldir, Bakımız çox gözəldir. Amma biz Şuşada eşitmək istəyirik bu səsi. Bu proqramları Şuşada, Xan kəndində görmək istəyirik. Mən inşallah bu gün uzaqdadır. Ali Baş Komandarımızın rəhbərliyi ilə bir millət olaraq, dövlət olaraq
tıca torpaqlarımızı işğaldan azad edəcəyik və inşallah sizin bugünkü bu gözəl proqramımızın səsini biz Qadınlar Bayramı günündə gözəl Şuşamızda da eşidəcəyik. Çünki əsr bayramımız qadınların, mən düşünürəm, mən də bir qadın olaraq məhz o gün olacaq. Ona görə əziz qadınlarımız, bayramınız mübarək olsun. Bu gözəl qadınlarımıza da qadınları düşündükləri üçün də qadınlar adına elə bir gözəl işi ortaya qoyduqları üçün gəlin bir ürəkdən alqışlayaq. Başlayırıq. Mən indi dirijorumuzu səhnəyə dəvət edirəm.